Həmişə azadlıqda bəy, Allah sizə var eləsin. Çox şükür. Dilbər bəy! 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 Bugünkü qələbə əlbəttə ki, tam qələbə deyil, qismi qələbə, nisbi bir qələbədir. Lakin ona ancaq və ancaq Azərbaycanda cümhuriyyətçi gənclərin, cümhuriyyətçi fəalların, cümhuriyyətçi yaşlıların, bütün cümhuriyyət tərəfdarlarının mübarizəsi, səyi, dayanışması və mənə olan dəstəyi nəticəsində biz nail olduq. Yəni bu olmasaydı, bugünkü nəticə olmayacaqdı, mən sizi inandırıram. Hamınızı təbrik edirəm ki, deməli, Azərbaycanın Cümhuriyyətinin Cümhuriyyətinin 100-lüyün münasibəti ilə sizin çoxlarınızın fəaliyyəti nəticəsində İstiqlaliyyət küçəsi bu il bizim idi 28 mayda bu münasibətlə sizi hamınızı təbrik edirəm. Biraz gec olsa da biz də sizi təbrik edirik. Amma sağ olun. Eşq olsun! Eşq olsun! Eşq olsun! Eşq olsun! Dilbər bəy! Dilbər bəy! Dilbər bəy! Dilbər bəy! Dilbər bəy! Yenə də biz onu mübahisə onlara da qalib gələcək. Yəni bu bunu qardaşlar inşallah ancaq siyasi fəaliyyətimi bundan da güclü, bundan da inamlı. Çünki biz daha çox, daha güclüyük. Ancaq cümhuriyyət məramlarımızı, məqsədlərimizi gerçəkləşdirmək, qorumaq yox, gerçəkləşdirmək. İlqar bəy, azadlığa çıxmaqlarınız. İlqar bəy, azadlığa çıxmaqlarınızı borçlusunuz. Azərbaycanlı cümhuriyyətçilərə və bütün beynəlxalq tərəfdarlarımıza. Eşq olsun, İlqar müəllimə eşq olsun. Başqa nə sual varsa, ətraflı mətbuat konferansı, əlbəttə ki, mətbuat üçün açıqlama olacaq. Amma açığı mən bir şey deyim. Mən bir şey deyim. Açıq bir şey deyim. Ətraflı mətbuat üçün açıqlama, görüşlər falan olacaq. Ən zəruri addımlarından biri sırf özümlə bağlıdır. Əlbəttə ki, birinci olaraq tibbi yoxlamadan keçməliyəm. Ona görə yox ki, hər hansı bir problemi var. Xeyr, yoxdur. Amma bu hakimiyyətdən nə desən gözləmək olar deyə əvvəlcə ilk olaraq tibbi yoxlamadan keçməliyəm. Realda nəsə bir dəyişiklik olacaqmı? Mən hələ realla bir tanış olun, mən realda. Həbs həyatınızla bağlı bir neçə kəlmə danışın. Necə keçdi? Sizə qarşı hazır vəziyyət oldu. O ətraflı mətbuat konfransında. Evet, bir daha cevap verin. Evet, sizə gəlmək sonra imkan verin. Gəlin göstərin. Xahiş edirəm, yol açın da zəhmət olmasa. Yol açın, zəhmət olmasa. Çox sağ olun, artıq bu mən yaşadığım ünvandır. Bir daha o qədər kamera, o qədər dəstək. Hələ bilirsiniz də, Şəkidən məni faktiki maşına otuzdurdular və gətirdilər. Bura bizim uşaqlar orada bir xeyli adam vardı məhkəmə zalında. Gözlədilər.
Mənə ancaq yolun ortasında icazə verdilər ki, zəng eləyim, xəbər eləyim ki, yəni onlar bizə çatar. Onlar da yoldadılar, gələcəklər. Yaxın günlərdə ətraflı hər birinizlə tanış olacağam, hər birinizlə görüşəcəm. Media mənsubları ilə də, fəallarla da, bütün cümhuriyyətçi fəallarla, hamı ilə. 5-ci gün bu qədər adama görə təxirə salındı. Bəli, 5-ci günü mən bildiyimə görə, mən vəkillə də söhbət elədim. Onlardan belə bir mesaj gəldi, hakimiyyətdən belə bir mesaj gəldi ki, həddindən artıq çox adam gəlmişdi. Həddindən artıq çox adam gəlmişdi. Ona görə həmin atmosferdə səni buraxmaq olmazdı filan. Amma yəni atmosfer burada da atmosferdir. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Xanım, sizinlə də fəxr edirəm. Çox sağ olun. Əsas dişlərimiz yəni, gülə bilmirəm. Həsə olun. Xərəşo. So, İbucu Müşat. Təşəkkür edirəm. Ben əl eləyim çəkəkdən. Eş qalsın, eş qalsın. Zəhmət olmasa tərk eləyiz. Siz de dincəlsin, sonra onsuz olacaq. Mətbuat konferansı olacaq. İlqar bəy, mətbuat konferansı nə vaxt olacaq? Yaxdan, heç olmasa bir 10 gün ərzində çəkər. Yəni tez olmayacaq. Yəni bir həftəyə falan olmayacaq. Çünki biraz məlumat toplamaq lazımdır. Başqa lazımdır. Dediyim kimi, bəli, tibbi müayinə lazımdır. Sonra başqa şeylər var, başqa hazırlıqlar var ki, onları bitirəndən sonra ətraflı söhbət edir. O da axırıncı sual, özünüzü incə hiss edirsiniz. Həla, super. Eşk olsun, bəy. Sağ olun. Sizə də verin, sizə də uğurlar. Sizə sağ olun. İlqar müəllim, bizə də nə sual verin? Bir şey yox, sizə. Sizcə sizin məhz bu qəzada dinləməyiniz nə ilə bağlıydı? Bugün ayın 13-dür bəlkə. Bilmirəm dəqiq. Amma hər halda bizim mübarizəmizin nəticəsini, siz həm ictimai həyatda görə bilirsiniz, həm Şəki məhkəməsinin zalında görə bilirsiniz, həm də burada görə bilirsiniz. Düzdürmü? Yəni ki, mən düşünürəm ki, bizim bu mübarizə gec-tez, bugün, sabah nəticə verməli idi. Verdi də. Dəyişləşdirmələr aparılır. Həbsdə olduğunuz müddət ərzində yaxınlarda nə kimi təsir elədi, nə kimi istəyir baxdı?
Onu soruşum da əvvəlcə deyə. İlqar bəy. Sizin özünüzlə nə his dərkisiniz ki, orada olduğunuz qalın? Sonra danışaq. Beynəlxalq ictimaiyyətə, yerli ictimaiyyətə, hökumətə sorulur. Hal-hazırda yoxdur, olacaq. Hal-hazırda yoxdur, amma olacaq, hamıya da olacaq. Arkadaşlar, xahiş edirəm. Hər kəsə, deməli, deyiləsi sözümüz var. Hər kəsə deyiləsi təşəkkürümüz də var, hər kəsə oxuyacağımız dərs də var. Bəli. Bir sayılacaq təkmil məsələsini ortadan gözləyirlər. O da sözləyir. Onu sonra deyirəm. Kim gözləyir? Cəmaat orada gözləyir. Cəmaat orada gözləyirlər. Bəlkə mənim qərarımı bilirlər. Dərhal mənə zəng edirlər. Minnətdaram onlara da. Hamısına təşəkkür edirəm. Yəni sizə dediyim təşəkkürləri hamısını onlara da demişəm. Sağ ol, əssalam. İzadə verin inşallah. Əssalam.